Eynisi başıma gəldi Azərbaycan. Harca 3-4 il bundan qabaq. Mən çalışırdım ki, şirkət daxilində remont iş olsun və şirkət rəhbəri ilə razılaşmışdıq. Sadəcə nə idi məsələ? Onlar deyirdilər ki, amma müəyyən saatlarda mütləq işdə olmalısan. Tutaq ki, remont olsa belə səhər saat 10, axşam saat 5 sən yazanda, eləyəndə kompüterin qabağında olmasan və işləməlisən. İndi ortada onsuz da ofisdə də bütün gün kompüterin qabağında oturmursan. Və rəhbərlik mənə bunu dedi ki, mən bulvarda gəzəndə necə olubsa oradan keçib və komandanın 3 üzvünü bulvarda gəzən görmüşəm. İş vaxtı. Yəni bu biraz şəxsi məsuliyyətlə də deyək ki, əlaqəlidir. Biraz həyat fosun dediyin o çörək almağa çıxıb gedib McDonald's-da oturub çörək yemək. Sanki bizim hələ ki tam iş mədəniyyətimizə də uyğun gəlmir remote iş. Mən başa düşürəm. Mən bunu görürəm. Mənə deyiblər ki, mən evdə işləyə bilmirəm. Sən mənə belə, mən evdə heç vaxt işləyə bilmirəm. Pandemiya dövründə icazə alıb ofisə gəldim. İminə özü üçün icazə istəyib. Deyib ki, mən evdən işləyə bilmirəm. Yəni mən mütləq gəlib ofisdə oturmalıyam, yoxsa yatacağam yəni.